Bizlər örnə qaldı, az öncə dediyim kimi bu binada da, Sokarın yəni 7-ci mərtəbəsində də hazırda bizə məlumat belə daxil olur. Bizə deyirlər ki, örnə qaldı 7-ci mərtəbədə qızlarla kef edir. Eşət bəy, Sokarın önündə, örnə qaldı evində də mal. Törəmə şirkətlərin başında dayanan Məryəm, deməli İsveçrədə bax bizim pullara, Azərbaycan xalqından oğranmış pullara gəlib burada özlərinə bax düz mərkəzdə belə bir möhtəşəm bir necə bina alıblar və bu pullar bizimdir, Azərbaycan xalqınındır. Və onlara da bu şəraiti yaradan, bax bu ayağımın altında gördüyümüz bu şərəfsiz ailədir. Əliyevlər və Paşayevlər. Və söz verdiyimiz kimi Məhəmmədlə bərabər hər ay bir ölkədə bax məhz bu şərəfsiz ailəni, diktator ailəni ayaqlar altına atacaq ki, Azərbaycan xalqından sərvətimiz oğurlanır, talan olunur və bir ailə və Rövnəq Abdullayev kimlərli, Elşad Nəsirovlar kimlərinin arasında bölüşür. Və yeri gəlmişkən Məhəmməd bəy, bax o oteli görürsünüz. Bax o oteldə məhz prezidentin qızları Leyla Arzu, prezident özü Rövnəq Abdullayev gəldikdə Rövnəyə baxsın. Bəli, bax o bayraq olan oteldə qalırlar və oradan məhz bura Sokarın binasına baxırlar ki, bəli, bu Sokarın vasitəsilə biz bu milyardları Azərbaycanlı xalqından oğruyuruq və gəlib İsveçrənin ən gözəl şəhərində Cenevrədə kefildi. Bax, bu şərəfsiz ailə ayaq altında tapdanmalıdır. Nihad Əliyevdir. Sokarda əvvəl rəhbər şəxslərdən biri olub, Sokar treningdə. Bu adamın dalında mıx o biri dünyaya göndərdilər Türkiyədə. Mən deyəndə ki, bunlar nəsillikcən ağızlarına işədirlər, özlərini Taylanddan qız gətirib mındarlarlar, mən inanmırdınız. Amma videoya paylaşılandan sonra Azərbaycan xalqı əmin oldu ki, bu adamlar konkret olaraq ağızları mındatdırırlar, işədirlər. Və Mehriban Əliyevanın əri ilə sizi tanış eləmək istəyirəm. Mehriban Əliyevanın yeni əri var, yeni sevgilisi var, Anar Əlizadə. Bu Anar Əlizadərə Mehriban Əliyevan qarır ki, Mehriban Əliyevan yaxşıcana həll eləyir ki, qulaq asın, bax bu oteldə, Anar Əlizadə Mehriban Əliyevan gəlib bu oteldə qayırır. Məcazi mənə deyirəm, başa düşürsünüz, məcazi mənə da. Gəlib bu oteldə qayırır, Sokara baxa-baxa deyir ki, aşkım mənim, bax Sokarı səndən bərabər ikimiz talan edirik. Qayırcına Anar Əlizadə, Şeyva Qüvvət, Mehribanı sən də qayırcına, Rövnəq Abdullayev də qayırsın, Rövnəq Abdullayevin oğlu Rəşad Abdullayev də qayırsın, Adnan Əhməzadə vaxşı tutub ağzına versin Mehribanı, Leylanı çaldırsın Leyliyə gəlsinlər, bax Adnan Əhməzadə gəlib Leyliyə bu oteldə çaldırır və deyir ki, aşkım, bax ki, lan Sokar, biz bu Sokarın milyardlarını oğuruyor, ölün oğuraşığını bilə, Anar Əlizadə zor eləyirsən. Adnan Əhməzadə, zor eləyirsən, Rövnəq Abdullayev, zor eləyirsən, tutun Leylanın ağzından çaldırın Leyliyə, tutun Mehribanın qulağından çaldırın Mehribana, verin Mehribanın ağzına, verin Leylanın ağzına, verin Arzunun ağzına. Gedək Sokarın binasına. Gedək Sokarın binasına. Rövnəq Abdullayev, az öncə dediyim kimi bu binada da, Sokarın yəni 7-ci mərtəbəsində də hazırda, bizə məlumat belə daxil olur. Bizə deyirlər ki, Rövnəq Abdullayev 7-ci mərtəbədə qızlarla kef edir. Bizə məlumat əsasında Cenevrəyə gəlmişik, boş-boşuna gəlməmişik. Və özümüzlə gətirdiyimiz insanlar var, az öncə dediyim kimi, Anar Əlizadə, Mehriban Əliyeva. Gəlmişik ki, Azərbaycan xalqından oğurlanan milyonlara etiraz edək. Bəzən deyirsiniz ki, Bakıda miting olur, qatıla bilmirəm. Amma biz 1000 kilometrləri qət edərək bu yolu gəlmişik və öz haqqımızı istəyirik. Siz də öz haqqınızı istəyin. Rövnə qabdırlayıb. Çağırıram, çıxmırsan. Səhərdən zəng edirəm, cavab vermirsən. Şirin olsun, mənliyin olsun, ləyəqətin olsun, düş, cavab ver. Sokardan oğurladığın pulları hara yığırsan? Gördüyünüz kimi Sokarın binasının qarşısındayıq və ən son mərtəbədə, 7-ci mərtəbədə Sokarın, deməli, ofisidir. Və Sokarın, deməli, ofisinin qapısının basırıq ki, çıxsınlar, bayaqdan basırıq və bizə cavab vermirlər. Rövnəq Abdullayev aldığımız məlumata görə buradadır, gəlib kayf eləməyə, gəlib Azərbaycan xalqından milyardları offshore zonalarda hansı hesabına keçirməyə, o haqda deməli, bir yerdə deməli, Elşad Nəsirovla, Adnanla bərabər buradadılar və bizim milyardlarımızı oğurlayırlar. Bax, gördüyünüz kimi basırıq, qapı açılmır, üzümüzə bağlıdır qapılar hər yerdə və bunlar öz quldurluqlarından əl çəkmirlər. Rövnəq Abdullayev şərəfsiz, çıx bizə cavab ver. Ən üst qatda, 7-ci mərtəbədə gördüyünüz kimi Sokar yerləşir. Baxın, kameralardan ola bilsin ki, bizi izləyirlər buradan, basırıq, qapı üzümüzə açılmır. Rövnəq Abdullayev, Allah heç qapı üzümüzə açmasın. Bu şəkildə oraq xatır olaraq buraxaq qapı. Xatır olaraq da, bax, bu şəkili görürsünüz, qoyuruq bura, bax, qalır burada şəkil. Deməli, bax, bu vəziyyətdə Sokarın sabahları, ya hava qapıları açıladır. Birazdan Rövnəq Abdullayev çıxıb götürər. Rövnəq Abdullayev çıxıb bunu götürərsən, bu şəkil bizdən sənə hədiyə olsun. Bax, bu vəziyyətdə bu qalsın. Rövnəq, düşüb götürərsən, şərəfsiz. Bizdən hədiyə olsun sizə.
şərəfsizlər.